qalan növbəti mövzumuzla qarşınızdayıq. 5.6 kvadrat şadrinin grupları aydınımız. Əvvəlcə kvadrat şadrinin tərifini verin. Bir kərə vermişdikmən bəlkə də dərsinizdə. A 0-dan fərqli olmaqla ax kvadratı + bx + c şəklində olan çoxhədliə kvadrat cədi deyilir. Burada a, b, c -si hər hansı həqiqətətlərdir. Və x isə dəyişəndir. Təbii ki, a da 0-dan fərqli olmaq şərtidir. Kvadrat cədlini 0-a çevirən ədədlərə, e, kvadrat cədlini 0-a çevirən ədədlərə onun kökləri və ya sıfırlar deyilir. Dəyişənin kvadrat cədlini 0-a çevirən e, qiymətlərin kvadrat cədlinin kökləri və ya da ki sıfırlarda deyillər. x2 - 5x + 6 kvadrat cədlinin sıfırları 1-dir, digərində 3-dür. Yəni kökləri 1, 2, 1 də 3, çünki 2-nin kvadratı 5 * 2 + 6-nın cavabı 0-a bərabərdir. 3-ün kvadratı 5 * 3 + 6-nın da cavabı 0-a bərabərdir. 2 və 3 x - 5x2 + 6 qorucadının kökləri adlanır. b kvadratı - 4ac ifadəsinin qiyməti m, böyük d hərfi ilə işarə edilir və bu kvadrat cədlinin diskriminantı adlanır. Bizə verilən kvadrat tənlik diskriminant 0-dan böyük bərabər olduqda vuruqlarına vuruqlarına ayrılandır. Diskriminant 0-dan kiçik olduqda isə vuruqlarına ayrılmır. Vuruqlarına ayrılmır. O zaman gəlin bununla bağlı bir nümunəyə baxaq, nümunə. Demək, n parametrinin hansı qiymətlərində, n parametrin hansı qiymətlərində, qiymətlərində 2x2 - 6x + n kvadrat şəcdəsi qruplarına qruplarına ayrılandır. Qruplarına ayrılansa bir çox uşaqlar səhvən diskriminantı 0-dan böyükildilər. Xeyr, diskriminant 0-dan böyük yox, diskriminant 0-dan böyük və bərabər olmalıdır. Başqa sözlərlə b kvadratı çıx 4ac >= 0-dan b mənfaldır. mənfald 4 vur a-mız 2 c-yimiz mdir >= 0-dan. 36 - 8m >= 0-dan -8m >= -36-dan m 80-ə bərabər şərtində M < 4.5. Deməli, min hansı qiymətlərində? M-in 4.5 və ondan kiçik qiymətlərində verilən və verilən kvadrat şəirli qruplarına ayrılanadır. Davam eləyək. Ə, demək, kvadrat şəirli diskriminantı diskriminantın qiymətindən asılı olaraq kvadrat şəirli qruplarına ayrılır və ya gruplarına ayrılır. O zaman sistemləşdirsək diskriminant sıfırdan böyüksə, kvadrat cədin 2 bərabər e, dadır kvadrat cədin 2 müxtəlif kökü olur, yəni iki müxtəlif sıfır olur. Başqa sözlə 2 vuruğu olur. İki müxtəlif kök olur, iki müxtəlif sıfır olur, yəni iki vurğu olur. B bənd diskriminant sıfıra bərabərsə kvadrat e, üç həddinin 2 bərabər kökü olur, yəni iki bərabər sıfır olur və ya 2 eyni vurğuluş. İki eyni vurğulu olur. Və c bəndi diskriminant sıfırdan kiçikdirsə kvadrat tərəfinin həqiqi kökləri olmur. E, yəni başqa sözlə e, vurğuqları vurğuqları olmur. Vurğuqları olur. Eee danışdı ki diskriminant sıfırdan böyük olduqda kvadrat tərəfli ə e, vuruqlarına ayrılandır. Hətta 0-a da bərabərəndə vuruqlarına ayrılandır. E, və Koraç sərliyi kök vuruqlara ayırma düsturu a, plus plus cəy, a x kvadrat + b x + c = a * (x - x1) (x - x2)dir. Çoxmənbür düsturu yadda saxlayın. Koraç sərlinin düsturu 0-dan böyük bərabər olduqda e, vuruqlara ayırma düsturu Burada x1 beraberdir. Mənfi b kök diskriminant bölü 2a. x2 de beraberdir. Mənfi b kök diskriminant bölü 2a. D beraber 0 olduqda kvadrat çadilin kökleri eyni olduklarına göre 12 tane eyni vurgu var. Ve kvadrat çadili bu şekilde çıkıyor. Ax b x plus c beraber a bırak x minus x1'in kvara veya a bırak x minus x2'in kvara. Onsuz da x1 neye beraberdir? x2'ye beraberdir. Mesela 2x kvadratı plus 5x minus 3 kvadrat çadırının buruklarını ayırağım. Evvelce de derhal diskinden tabak d beraberdir. b kvadratı minus 4 as yani 5'in kvadratı 4 olarak a 2'dir, s'de m3'dir. O da edir 49. O zaman köklərinin tapağı mənfi b + kök diskriminant bölək a, yəni -5 + 7/4-də eləyəcək 2/1. x 2 -5 + 7/4-də eləyəcək mənfi. O zaman vuruqlara ayırmaq üstünə gəldik. a qoyaq x - x1, x - x2. a 2d-də 2 vuraq x - 1/2, x + 3. Çalışın qrupların tərkibində e, kəsrlə də almasınız. O zaman a bunu bunu a ədədini birinci mötərizəyə qoyaqım. O deyir 2x - 1 bura x + 3. Növbəti qaydama da baxaqım. Demək ki, əgər ax kvadratı + bx + c kvadrat şəklinin vuruqlarından biri mx + n kimidirsə, vuruqlarından biri mx + n şəklindədirsə, onda bu vuruğu uyğun kök x = -2/m-dir. Hardan tapdıq onu? mx + n = 0 bərabərliyi dedik. Əgər kökü və ya da ki sıfırı daha doğrusu, ə vuruğu mx + n şəklindəsə, onda kökünə şəkildədir və ya da ki sıfırı nə şəkildədir? -n/m şəklindədir. Yəni biz bu kökü kvadrat çəldə x-ların yerinə yazsaq, kvadrat çanın qiyməti nəyə bərabər olar? 0-a bərabər olar. O zaman getdik Növbəti bir qəşəng misalla baxaq nümunə. 9x² + px + 7 e üç kvadrat üçhədlisinin kvadrat üçhədlisinin vuruklarından biri 3x + 2dir. P-ni tapın deyir, P, P parametrin qiymətini tapın. Əgər vuruklarından biri 3x + 2dirsə, onda bu vuruğa uyğun kökümüz nədir? Bu qorqoğun kökmüz -2 bölək 3'dür. Başqa sözlə həmin bu kökü verilən kvadrat şərtdə x-ların yerinə yazsaq kvadrat şərdin qiyməti 0-a bərabər olar. 9 vur 4 bölək 9 -3d 2p + 7 Beraber ne sıra? 9'lar ıslak gelir. 4'ümüz 3'te 2, p 7 beraber sıra. 11 beraber 3'te 2, P'ye P'ne'ye beraberdir. 33 bölü 2'ye beraberdir. 16.5 Kovraçay'ın grupları ayrılmasından bu kadar. Demek ne örgendi Kovraçay'ın grupları ayrılması? Örgendi ki Kovraçay diskrimansıdan büyük beraberse gruplarına ayrılandır. Diskrimansıdan ikisi de gruplarına ayrılır. İkincisi örgendi ki diskrimansıdan büyüyse iki nokta grubu olur. Yəni iki müxtəlif kökü və ya da iki müxtəlif sıfır olur. Diskriminant sıfıra bərabərdirsə iki eyni vuruğu olur, yəni 2 = kök 2 eyni, eee, iki bərabər sıfır olur. Diskriminant sıfırdan çoxsa həqiqi kökləri olur, yəni vuruqları olur. Əgər diskriminant sıfırdan böyükdürsə, onun kökləri x1 və x2dirsə, vuruqlara ayrılması a * (x - x1) * (x - x2) şəklindədir. Əgər diskriminant 0-a bərabərdirsə, onun kökləri eyni olduğuna görə, vurğuları ayırması a x, -x - x1-in kvadratı və ya da ki a x, -x - x2-nin kvadratı şəklində olacaqdır. Əgər vurğularından biri mx + n-dirsə, onda bu vurğuun kök -n/m-dir və bu kök sənin kvadratça davarıb x-ın yerinə qoydu yazsan, kvadratçağın qiyməti 0-a bərabər olacaqdır. Məsələn, kvadrat şədli qruplarından bir 5x + 3 isə onda həmin qrupun uyğun kök 3 / 5-dir. Kvadrat şədli qruplarından biri 4x + 7 isə onda o, həmin qrupun uyğun kök -7 / 4-dür. Hətta misalın tərsini də verə bilərlər. Əgər kvadrat şədlinin bir qrubu 1 kökü 5 isə, onda onun qruğu x = 5-dir. Kvadrat şədlinin 1 qrubu -2 isə, onda onun kökü x + 2-dir. Kvadrat şədlinin 1 qrubu -4-dürsə, onda onun qruğu x + 4 / 3-dür və sair. Vurub, və kök köy vombur x+4 də üçdür. Və yaxud belə biz bunu 4x + 3-də yaza bilərik. Hələlik